Rusiya ordusu son sutka ərzində Ukraynaya məxsus 350-yə qədər hədəfi məhv edib. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkovun sözlərinə görə vurulan hədəflər arasında 6 idarə məntəqəsi, canlı qüvvə və zirehli texnikanın toplaşdığı 58 rayon, 2 radioelektron mübarizə stansiyası var. 340 Ukraynalı hərbçi isə həlak olub. Ukrayna tərəfinin məlumatına görə isə Rusiya ordusunun Severodonetsk ki ateşə tutması nəticəsində azı 4 dinc sakin həlak olub, 3 nəfər isə yaralanıb. Azı 8 evə ziyan dəyib. Bildirilir ki, Rusiya qoşunları Çernigov və Sumi vilayətlərindəki yaşayış məntəqələrini və Desna qəsəbəsini də ateşə tutub. Bu arada məlum olub ki, Mariupoldakı Azovstalda döyüşən Ukraynalı hərbçilərdən daha 771-i Rusiya qoşunlarına təslim olub. Ümumilikdə isə son 4 gün ərzində 1730 Ukraynalı hərbçi silahı yerə qoyub. Onlardan 80-i yaralıdır. Müalicəyə ehtiyacı olanlar Donetsk və Novoazovskdakı xəstəxanalara yerləşdirilir.